Paris'də naməlum şəxs Eyfel qülləsinin yaxınlığındakı Grenel sahilində yoldan keçənlərə hücum edib. Bir nəfər öldürülüb, biri isə yaralanıb. Polis sözü gedən şəxsi yaxalayıb, bu barədə Fransanın Daxili İşlər və Dəniz Aşırı Ərazilər Naziri Gerald Darmanin məlumat verib. Onun sözlərinə görə Paris'də insanlara bıçaq və çəkiclə hücum edən şəxs 2016-cı ildə terror aktı hazırladığı üçün məhkum olunub. Onun ciddi psixi problemi Saat 21:00-dan az sonra Grenel yaxınlığında bir kişi xarici turist cütlüyünə hücum edib. Filipində doğulan Alman turist bıçaqlanaraq ölüb. O, qadına hücum etməyib və yoldan keçən taksi sürücüsünün müdaxiləsindən sonra hadisə yerini tərk edib. Polis onu təqib etməyə başlayıb. Daha sonra o, iki nəfərə hücum edib. Bir nəfər çəkiclə gözündən xəsarət alıb, digəri isə şokdadır. Hücum edən şəxs haqqında bildiyimiz odur ki, o Fransada doğulub. 1997-ci ildə Neuilly-sur-Seine şəhərində anadan olub. İddialara görə o, polislərə Allahu Əkbər deyib. O, həmçinin kameraları, səhnəni lentə alan polislərə Qəzzadakı vəziyyətin və Fransanın İsraillə şərik olmasına qəzəbləndiyini, müsəlmanların öldüyünü görməkdən bezdiyini deyib. İndi bildiyim budur, amma araşdırılmadan sonra tam təfərrüatları Respublika prokuroruna verəcəm.